Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Bugün bizim müsahibimiz Quliyev Elşaddır. Biz Gəncə şəhərinə gəlmişik, onun problemlərini canlı burada izləyib sizə də təqdim edək. Buyurun, Elşad bəy, ilk olaraq özünüzü ətraflı olaraq təqdim edeyim və problemi danışmağa başlayın. Adım Elşad, familiyam Quliyev, özüm Qarabağ əhliyəm. Bir günləri mənim problemim odur ki, yenə üzümü tuturam bu aidiyyəti qurumlara ki, mənim 3 dənə balam 12 illik kirələrdə qalır. Balalarım oldu xəstə, bir belə canımızla, qanımızla pullar qazandıq, bunun hamısını qutardıq. Getdik bir dənə qapı döymədik, demədik ki, cənab başlı, milyardım var, ondan bir kusok maa vericinə. Yox, bir günləri yazıram, pozuram prezidentə. Prezidentin xanımı, Mehriban xanımı, bir belə nazirlərə, hamısından bu məktublar gəlir, qardaş, bunun 90%-nin hamısını yandırmışam deyə. Bütün pensiyalarımı, pullarımı, hamısını buna verirəm, cənab prezident, baxın, bana sizə göstərirəm. Bunları hamısını ölkə başçısına göndərmişsiniz, yoxsa kimə? Hamısı ölkə başçısı və prezident aparatı, burada ayrı mən bunları... Bəs niyə reaksiya verilmir? Reaksiya budur ki, oradan məktub gəlir, cavablarının hamısı icra hakimiyyətindədir. İcra hakimiyyətinin başçı izin vermir də, bir dənəsini qaldırsın, baxsın. Adı, soyadı nədir icra başçısının? İcra başçısının, valla, heç mənim elə şeyim yoxdur. Mingəçevirin başçısıydı, oradan gələndir. Niyazi Bayramov, yadıma düşdü. Hə. Heç nə, gedirsən, yadıma bir get ver məhkəməyə. Məhkəməyə verdim də, qardaş. Dubalmışlar, beyizdirdilər, önümdə şəkil təklif demədim ki, gətirin mənim maşınımı alın verin, onu mən yandırdım. Ən azından mənə statik cinayət işi belə açmadılar ki, sən bunu niyə yandırdın? Sənin evində 3 dənə balan var, bəlkə dəlisən, bəlkə gev uşaqlarını döldürəyəksən, bezdiriblər. Cənab prezident, üzümü şəxsən sizə tutub deyirəm. Əsgər kim əsgər olmuşam. Nol 52 komandirin Hikmət Mirzəyevdən doğrudan örgənin, hamını çıxardısınız, eləyisiniz, yerinə təzələrini qoysunuz. Bir dənə Hikmət müəllimdən sorsun görün, əsgər kimi nədir əsgər oldum? Hikmət Mirzəyev, bəli, Nol 52 hərbi sənin komandiridir, mənim komandirim olubdur, hal-hazırda da işləyir, general leytinantdır. Sorusun görün, mən nədir əsgər olum? Dostlar, xahiş edirik canlı yayını bəyənəsiz ki, daha çox izləyicilər görsün. Biz belə bir sual verək, sizin konkret istəyiniz nədən ibarətdir? Konkret mənim istəyim 3 dənə balam, sabah əsgər çağıracaqlar, 3 dənə oğul böyüdürəm Azərbaycana. Cəmiyyətə xeyir uşaqlar böyüdürəm, 3 dənə balamın evini versin, qardaş. Heç nə istəmirəm, mənim pulumu almasınlar. Onsuz da mənim pulum olaraq verəs pulum yoxdur, mənim 15-20 min manat pulum yoxdur, aparam verəm. Başlaya, Niyazi Bayrama, valla bunu da xaçda, gəlibsən Gəncə şəhərində stolpa quraşdırırsan. Zahmadın halına maraqlanın, yalandan çıxdınız, əlillərə ev verdiniz, mənə də çağıraydınız. Heç birindən dala qalmamışam. Mənə də çağıraydınız, mənə də, çünki mənim yoxdur pulum. 15 minim, 20 minim ki, mənim dadım orada hallansın. Bir belə sənətlər də, qardaş, Ermənistan Respublikası 3 gün matəm elan etdi, kimə görə elədi? Bizə görə eləmədi. Bunların hamısı nədir? Bax, bunlar nədir hamısı? Elşad bəy, sizə belə bir sual verək. Siz bilirsiniz ki, ölkə başçısı məmurları hər dəfə tapşırır ki, vətəndaşlarla normal davranın və onların problemi həll edin. Siz bunu məmurların diqqətinə çatdırırsınız hər zaman. Məmurların diqqətinə çatdırıram. Məmurların diqqətinə çatdırdığım da bunlardır ki... Çünki onların qorxduğu ən azı ölkə başçısıdır, ən azından. Ölkə başçısıdır. Ölkə başçısını bağışlasın, mən ölkə başçısı, sizi saymırlar. Valla, prezident aparatını təmizləyin, Gəncənin aparatını təmizləyin. Gəlin məni çağıtdırın, adlarınla deyim, hamısını deyim sizə mən. Kimlər ki qalıb burada işləyirlər, rüşvət xorlar, hamısı Yelmar müəllim gəlməmişdən qabaq, hamısı yerlərdə, qıraqlarda ölü meyitlər idilər. İndi Land Cruiserləri altında, maşınları altında. Mənim haqqım nədir, qardaş? Mənim doğrudan canımı qoydum. Ey, əsgər olmuşam mən. Döyüş vaxtı sizin üzrəsəm, şəkilləriniz var orada, fotolar, zəhmət olmasa onun... Buyurun da, buyurun. Azərbaycan Respublikasının prezidentinə göstərirəm. Buyurun, cənab prezident. Bax, budur, bax, bu PK planı yox, bax, bu həmin oğlanım. Sorusun, bütün Gəncə şəhərində, Azərbaycanda bu verilən müdafiə nazirinin fəxri fərmanıdır. Ermənistan bayrağını salan günüdür. Baxın da, hamısını müharibə yoldaşlarımdır. Canlı-canlı şahidlərdir. Hamısı ölməmişəm, özüm də sağam. Siz yerli məmurlara deyəndə, yəni özünüzün Qarabağ əhli olduğunuzu və problemin həll olunmağınızı istəyəndə sizə nə cavab verirlər, sizə necə davranırlar? Deyirəm, qardaş, 2 dənə balamı 6 il bundan qabaq mənə evin sənətini veriblər, saxta sənət, Quliyev Arzu, baxın, çəkin, xahiş edirəm, Quliyev Arzudur, anasının adı, Quliyev Nihatdır, Quliyev Elşaddır, indi mənim üçüncü oğlum, bugünkü gün yadımdan çıxmayacaq, balamın 3 yaş tamam olur, mən balamın adını bura saldıra bilmirəm ki, niyə balama sıra dünyaya gələn ki,
Kimlik verirsiniz, əskərin biri artdı, əskərə vermirsiniz evini. Niyə? Niyə psixdirsiniz mənim uşaqlarına? Niyə? 3 dənə uşaqdır, məktəbə gedirlər pul. Sizə belə bir sual verək. Ola bilərmi ki, sizə yəni bir fərqli münasibət ona görədir? Sən hansı bir müxalif partiyanın üzvüsünüz yoxsa yox? Heç bir partiyanın. Ümumiyyətlə bir aktivliklə seçilirsiniz şəhərdə. Hansı bir aktivlik? Kimlə bir probleminiz var bəlkə? Heç kimlə. Bəs nəyin prinsipini aparırlar sizə? Prinsip budur qardaş. Deyirəm, açıq sizə deyirəm. O qədər qılçasına güllə ilə qoyan Qarabağ əlləri var. Evləri alıblar, maşınları alıblar, hamısına saxta sənədlər veriblər. İndi doğrudan mənim kimisiniz nə qədər mənim harbi yoldaşlarım var, zırıq zırıqdılar. Qulyev Fadil var, kimlər var. Onlar da vermirlər. Heç bir klinçkalarını alamırlar, bunu alamırlar. Bu klinçkanı alamırlar. Bu klinçkanı almaq üçün birileri 10-15 min manatdır. Qardaş, bax, bu klinçka var, bunu almaq üçün 10-15 min manatdır. Bu klinçkanın çünki orada oturanlar, üzr istəyirəm ifadəmə görə, tupoy döyürlər. Bu klinçka deyir, əlinə keçsə evini də alacaq, maşını da alacaq. Verirsiniz ki, mənim evimə maşınımı. Zahamat bezifdir, tamam. Bezivari şey yoxdur. Sizin bir arzınıza göre... Qarabağ əlli, nə qədər farşivə məmurlar var, o qədər də farşivə Qarabağ əlliləri var. Sizin biraz öncə bundan əvvəl də sosial şəbəkələrdə video görüntüləriniz vardı, müraciətlər var. Ondan sonra sizə hansı təzyiqlər olunmuşdu? Biraz əvvəl demişdiniz ki, DTX-dan sizə təzyiqlər olunmuşdu. Təzyiqlərim adı da yadımdan çıxdı, bəlkə yadımda. Təzyiqlər gəldilər, 3-4 maşın elə bil bu şeyi terrorçunu tuturlar. Tutdular ki, sən busan, busan, bu təhkik dəyəm var. Özləri necə müraciət, kim kimi təqdim etdilər sizə gələn adamlar? MTN işdiləri. MTN yoxdur yaxı indi. Mən bilmirəm, nə o vəsikada deş başım çıxmır, mənim iş babı yazdırmış, mura bunlardan başım çıxmır. Qardaş, mən 3 il birinci ildən məktəb oxumamışam. Amma 3 uşağın atasıyam. İstəyirəm, bunları dolandıram, cəmiyyətə xeyir uşaq eləyəm. Tutdular, nə qardırlar, yenə bıraxdılar. Bilmədilər, nə desin. Ara apardılar sizi tutanlar. Heyri yerində də. Sən nə dedilər, zəhmət olmasa? 10 gündür sizin arxanızdan gəlirəm, Gəncə şəhərinə nə qədər farşı və araq var, mən göndətdirirəm. Nə qədər nələr, dedim tək xoşalma ilə bunlar olaydı. Mənim işlə əlaqəm, bahirədən də çıxdılar, hər şeylə istəyiblər ki, ilişdirsinlər, səhər salsınlar, dalından gəlirlər, gecə gəlsən, pusurlar dalına, maşınla gelsin dalından pusuna. Bundan qabaqçı videomda dedim, Qulyev Elşad Elbrus oğlu, 5 qardaş dükkanım var Paştova qəsəbəsində, telefon nömrəm 870-26-38-55, zəng eləyin, mən gəlmişsin yanınıza. Sən prezident, bunlar qulaqınıza xahiş edirəm, sizin şəxsiyyətinizdən xahiş edirəm ki, məni deport edin balalarımla bir yerdə Ermənistan Respublikasına. Da mən dözə bilmirəm, artıq mənim sözüm yoxdur, gedim xaricdən durum söyün buradan. O söyüncü deyilənmirəm, çünki şəxsiyyətəm özüm. Öləcəm, bax belə öləcəm. Ya məni Ermənistan Respublikasına, ya da mənim balamın evini verin. Ana, bir belə şəxsiyyətsizliyi olmaz, bir belə səviyyəsiz olmaz. Hansı məmuru qaldırın işdən çıxartdıqlarınızı? Qaldırın hərəsinin 20 dənə evi var. Büyünləri röyü xalq artisti verdiniz. Baxdım, şoka düşdüm. Ax, televizorda xalqın artisti nə deməkdir? Xalqa bir dənə nümunə deməkdir. Xalqa nümunə qısasınla belə oturur. Bu... Bə yaxşı, yəni röyə məndən artıqdır. Belə çıxır ki, artıqdır, ha, qardaş. Biz də öyle. Belə bir sual verək. Hər halda bu, buradakı məmurların sizinlə prinsip olması elə də, belə deyim, yəni xüsusi səbəb olmaya bilər. Yəqin ki, onların öz məqsədləri var. Ona görə siz də ora daxilsiniz, sizin haqlarınızı pozulmağı. Sizcə onlar niyə belə belə eləyir? İnsanları ayağa qaldırmağa, bu ölkəyi üstünə qaldırmağa, qardaş, yoxsa pul qazanmaq istəyirlər? Deyirəm. Prezident eşidirsə, doğrudan mənim bu axtarsın bir kişinin oğlu kimi deyirəm, zəni prezidentini saymırlar. İnan ki, saymırlar. Buradakılar hamısı maskadadırlar. Bana qədər məmur var Gəncə şəhərində, şərəfsizdirlər. Hamısına deyim, nana üzlərinə qarşı. Mingəçeviri yedi törtündə gəlb-rəsli stop edir. O bizi oradan gəlb-rəsli edir. Bütün gələn burada pulunu qazanır, gedir. Ay kişi, mən bu şəhərin üçün canımı qoydum, 5 il qoydum. Kontuziyamı aldım, yaramdan da ayrımdan nə alım? Təzdən güllə qoyma özümü öldürüm, ona da layiqəm. Doğrudan, ona da layiqəm. Ayrı mən nətər edim, bir dənə tükənim qalıbdır. İnanın ki, onu da yandırmaq uyğundayam. Bağlarımı götürüb gələcəm Bakıya. Oradan Ermənistan pasoslası var bizdə Azərbaycanda. Gəlin bəlkə orada deyil, oramı da zət edim, qardaş, kimi eləyim mən? Doğrudan danışamıram, hep bütün içim alatım, hamısı xəstədir. Hamısı xəstədir. Sizin vəziyyətdə olan digər Qarabağ əlləri, onlar bəs nə eləmək fikri var, ümumiyyətlə nə eləyirlər, onlar da sizin kimi təzyiqlər olur. Qardaş, mən inan ki, özümə cavab deyəm. Yox, hər halda danışırsınız da, maraqlanırsınız. Sizin... Danışıram, maraqlanırlar, bilsən, bilən eşinə, qorxusundan zamanda eşinə danışmır. Kimin qorxusundan? İmini məmurların qorxusundan, təzyiqlərdən.
Bəli, bax Qarabağ əlli var ki, adını səhmirəm. İnan ki, cırıq-cırıqdır. Kliniş qala bilmir, qorxur. Deyirəm, ayaq, qorxunu erməni aldı da sən orada. Qorxunu məndən bir yerdə aldın, ha? Bir çıx sözümü denən, ha? Arinətə, bizələn prezident deyirsiniz ki, deyin, deyirəm də, arinətə deyin. Bir beləm, onu kimə göndərəm, bütün pensiyan pullardır. Bak, kimlərə göndərəm, baxın bir söz deyim. Bunları kimə göndərəm? Bəli, sizin müraciətiniz bugün ölkə başçısınadsa, onda bir söz deyim ki, ölkə başçısı hər zaman bildirir ki, ictimai nəzarət olunmalıdır və yoxdur. Bizə məlumat verir. İndi buyurun, biz sizə imkan yaradırıq ki, ölkə başçısına hansı vasitəni siz buradan müraciət edin. Hər halda bu həqiqətləri elə formada çatdırın ki, o sizə inansın, belə deyək. Mən hansı formada çatdırım? Deyirəm də, Gəncə şəhərində Allah onda olsun yazdığı mətvan hamısı yatır poçta. Bir dənəsini qaldırmırlar yuxarı. Bir dənə məytumu qaldırmırlar, yanımından gəlməyibdir. Prezidentdən var, Mehriban xanımdan var, nə bilim, hamıdan var da orada, Milli Məclisin bütün üzvlərindən var. Kim uşqatdıb yerində kresoda otursa, adı varsa, mən ona mətfi yazdırmışam. Mən yazamıram, ey qardaş, pulumu verirəm. Pensiyamı alıram, canımı qoyduq. Nə qədər pensiya alırsınız? 200 manat bir alıram, 210 manat bir alıram. Prezidentki pensiya prezidentin verdi. Bir də hər 3 dənə şahın hərəsində 15 mana qalıram. Yəqin ki çatmır sizə. Kirada yaşayırsınız. Dostlar, onu da baxın sizə. Hardan çatsın? Evin, evin şəraitini də sizə göstərim. Baxın. Hardan çatsın? Kiraya yaşayır qardaş. 3 dənə uşağı var. Hardan çatsın? Bax belə bir vəziyyətdə. Baxın. Hardan çatsın? Bu da oğludur. Bax belə bir vəziyyətdə yaşayır. Ha, bəli, hardan çatsın? Mən Ali Nətər çatdırım prezidentə sözümü. Doğrudan nə var? Özümü vurumu öldürürəm. 3 dənə balama kim baxsın? Bəs belə deyək, icra başçısı ilə təkbədə görüşməyə bir cəhd eləmişsiniz? İcra başçısı ilə 2 dəfə, 3 dəfə görüşmüşəm təzə gələndə, deyir, get ver məhkəməyə. Səni səndən kimə verim məhkəməyə, kimi kimə verim? Demək, açıq şəkildə deyir ki, vermirəm. Yox, qardaş, baş prokurorun stolun üstündə bütün sənədlərim qaldı. Yox, səbəb nə göstərir? Səbəbi bilənmirəm də, çıxıb özü bir dənəsi zəng eləsin, çatdırsın, gedim yanına, qormuram. Yox, belə deyək də, gəlin bir qədər sakitləşək. Getmişsiniz icra başçısının yanına dediyiniz kimi. Bəli. Ona deyirsiniz ki, baxın, mən Qarabağda döyüşmüşəm, mənə ev verilməlidir. O da deyir, yox, səbəb nə göstərir? Səbəb deyir, ver məhkəməyə bunları. Məndən qabaq olan şeydir. Deməli, sən yoxsan, bu kreslo əbədi deyilmi burada? Qabaq oğlun nə idi? İndi birin oğludur. Düzdür qardaş, yaş keçəcək, bir gün gedəcək, oğlumu gələcək, kimsini gələcək. Elmur müəllim idi, qoyundu gəldi Niyazi Bayramov. Niyazi Bayramov da inşallah gedəcək, yerinə gələcək Əbülfət Qarayev, nə bilim kimsə və s. Mən bilmirəm, ayinətlər danışın bunlarla. Kreslo həmin kreslo deyilmi? Bu adam getdi, deməli sənət hamısı gedir buna. Nağdı mənim əlimdəki 3 dənə balam var, 2 dənə sənət var burada. Və sizdən pul istəyiblər evə görə. Təxminən nə qədər deyiblər? Yorlarla, 15-20 min evdir qardaş. Bir gün də maşın müasirləşir deyə, 3-5 min arası da maşın. Pulumu ver, sırada otur etdəsəm. Birdən ona kimi. Bəli, pulun varsa Azərbaycanda bin belədir. Pulun yoxdursa heç səni it yerinə sayan yoxdur. Məncə indi deyir, hava qoyacaq canımız qutarsın bundan. Bir şey qalmayıb da 5-3 il ömrüm qalıb. Ay şərəfsizlər, heç olmasa verin, balalarımsa da yaşasın. Sabahları torpağa gəlib qoruyaq da 3 dənə əskərin hərəsində bir silah olsa, gör nə deməkdir? Dədəsi pekaplamaya otaqdı, bəşə o tam qatacaqdı. Azərbaycanı qoruyacaqdı, ha? Elməni oğlu döylü. Quliyev Elşadın oğludur, Arzudur. Nihatdır. Rauldu, ayrı nətər deyim. Nətər bunlara, ayrı nətər bay. Yalvarım, dizimi yerə qoyum. Yox, yalvarmağa ehtiyac yoxdur. Çünki bizim bütün xalqın borcudur ki, dövlətin borcudur ki, sizin kimi Qarabağda döyüşənlərə dəstək olsun. Bizim üzr istəyirəm, bizim xalqımızın borcu mənim kimi oğlana deyil. Bizim xalqımızın borcu nədir, deyirəm sizə. Röya xalq artisti alsın. Bizim xalqımız Acun Kazımova belədir, İzzət Bağırov. Bizim xalqımız müğənnilərə dəstək verir. 5000, 6000 gətirib müğənniyə pul verirlər. Mənim kimi oğlan qalmışam belə. Hamısını verən kimlərdir? Hamısı məmurların bağlarının xeyir işlərindədirlər da. Elə döylü. Bir gün nə lazımdır belə döylmü yanı? Dəvət eləsində prezident məni. Gəlin bulan putu paxırnasım qoyum ortaya. Mən 10 milyon biri də mənəm də, mən də insanım. Mənim payım Təhkəndə şəhərində yox, Azərbaycanda var mənim payım. 5 il canımı qoydum. Git soruşsun, generaldan sorsun, cənab prezident. Çağatdım, nə qonqan, bura kim gələcək yanınıza? Sorusun da, mənim şatıma yaşayır orada. Büyünləri. Siz məktublar göstərdiniz orada. O, hansı zaman kəsiyində onları göndərmişsiniz o qədər məktubu? Qardaş, anla ola mənim yadımdan çıxır ey adlarına. Mən pulumu verirəm. Bunun hər birinə sizin nə qədər pulunuz çıxır? Qardaş, bu pulsuz, bunun hamısı pul deyilmi? Yox, bilirəm, hər birinə nə qədər
yəni mayası nə qədər? Haftaya 70-80 manat pulum gedir mənim bunlara. Onda təxminən 3-4 min manatız bunlara çıxıb, elə təkcə məktub bu kağızlara. Allah şahiddir ki, döyüşə-döyüşə bunlarla gəlirəm. Bu nədir ki, mən qazandım ancaq verim belə şeylərə. Heç bir sözümü ya çatdırmalıyam, ya prezidentə, ölkə başına, xanımına, ya da ki, dörünə elə mənim bir-birə danışma, bir dənə gürlətdə qoyduz başıma, mən də getdim. Siz ondan sonra işləyən şabbasını elə əyəmizin altında işlədim. Sizdik olsun. Ölkə batsa, aynət nə deyim artıq sizə? Qorxmuram sizdən, zərrə qədər. Amma Allahdan başqa heç kimdən qorxmuram. Dəli də döyləm, səy də döyləm. Gəlin, mənim işimi həll eləyin. Dəyərli izləyicilər, bir daha sizin qeyd eləyək ki, biz hazırda Gəncə şəhərindəyik və bir Qarabağ əlli burada öz dərdini danışır. Gördüyünüz kimi Gəncədə olan məmurlar onun üçün problem yaradır. Təbii ki, biz həmin məmurların mövqeyini də işıqlandırmağa hazırıq, onlara zaman vaxt ayırmağa hazırıq. Amma görünən budur ki, heç də xoşa gələn bir hal deyil ki, bu ölkə üçün, bu vətən üçün qan tökmüş, döyüşmüş, sağlamlığını itirmiş bir vətəndaşı bu vəziyyətə salmaq. Düşünürük ki, aidiyyəti orqanlar, eyni zamanda ölkə başçısının bu cür məsələlərə nəzarət eləyən məmurlar, insanlar, idarələr yəqin ki, bu videonu görüb lazımı addımlar atacaq və son sözünüz nədirsə buyurun. Son sözünüz prezidentədir və onun xanımınadır, Mehriban xanıma ki, ya mənim balalarımın taliyini həll edin, sizdən istəyim evdən başqa işinə dönüş, maşını da istəmirəm, özümün maşınım var. Onu da istəmirəm. İnsanlar alır, düzüb, qoşub, onu evimi verin ki, kirələrdən əl çəkin. Dostlar, bir şey də bildirim ki, yanlış anlaşma olmasın. Yəni, qardaş ona görə evimi deyir, evi ona görə istəyir ki, o döyüşlərdə öz sağlamlığını itirib, nə fiziki cəhətdən evi özü tikə bilmir, nə də işləyib o pulu da qazana bilmir, yəni o qədər də sağlam deyil. Yəni yanlış anlaşma olmasın ki, boşu-boşuna ev istəyir hökumət dövlətdən, xeyr. Sadəcə o sağlamlığını itirdiyinə görə bu onun haqqıdır. Bundan əvvəl də həmişə alıblar bu evi və bundan sonra da məncə hər kəsə verilirsə, Elşad bəyə də verilməlidir. Gördüyünüz kimi, bu da məktub sərəncamdır. Amma ki, ev yoxdur. 15-20 min rüşvət istəyirlər. Sonuncu övladını da siyahıya salmayıblar ki, birdən ev verilsə, biraz kvadratı aşağı olsun. Yəqin onu fikirləşiblər ki, biraz qabağa düşsünlər. Belə canlı yayımımız başa çatır. Uğurlar sizə. Sağ olun. Təşəkkür, sağ olun. Çox sağ olun. Nə danışaq.